4. sınıf sayfa 129'u izah edeceğim. Birinci de 22 ton 345 kilogram buğda her biri 245 kilogram tutan kiselere dolduruldu. Neçə kisə buğda oldu? Sonuncu kisənin dolması üçün neçə kilogram buğda çatmır? 22 ton birinci de. 22 ton 345 kilogram buğda. Her biri 245 kilogram tutan kiselere yığılırsa buğdanı kisiyə bölürük. Bunun için əvvəlcə bunu kilograma çeviririk. 22 ton 22.000 kilogram eləyir. Bu da 345, 22.000, 345 kilogram. Bölünsün 245 kilogram. Böləndə 91 eləyir. Qalıq 50. Deməli, bizə 92 kisə lazım olar. Sadəcə sonuncu kisədə 50 kilogram buğda olacaq. Yəni sonuncu kisə tam dolmayacaq. 245 kilogram tutur kisə və bizim sonuncu kisəmizdə, yəni 90-cı kisədə 50 kilogram buğda varsa, onun üzərinə 195 kilogram da buğda töksək, həmin axırıncı kisə dolar. Deməli, neçə kisə buğda oldu? 92 kisə deyəcəyik, çünki 50 kilogramı çöldə saxlaya bilmərik, onu da kisəyə doldurmalıyıq. Və sonuncu kisənin dolması üçün 195 kilogram buğda lazım olar. Bu birinci məsələmiz. İkinci məsələmizdə deyir ki, plandakı hər bir santimetr reallıqda 200 santimetrə uyğun gəlir. Uyğun ölçmələr aparmaqla həll edir. Yəni biz xətt kişi götürüb bir-bir hər birinin şəkildəki ölçülərini yazın. Əvvəlcə şəkildəki ölçülərini yazacaq. Yazacaq mətbəx. Bir tərəfi 2 santimetr. Kənarda qeyd edə bilərsiniz. İkinci məsələdə mətbəx 2 santimetrin digər tərəfin, mətbəxin digər tərəfini ölçək. Burada 2 santimetr. Deməli, mətbəxin ölçüləri 2 santimetrin 2 santimetrədir. Çünki bizdən hər birinin şəkildəki ölçülərini soruşur. Sonra dəhliz. Dəhliz ölçək 1 santimetr 2 santimetr. Dəhliz 1 santimetrin 2 santimetrə en uzunluq belə yazılır. Sonra hamam. Hamamın eni yenə ölçəndə 1 santimetr. Digər tərəfi isə elə o birlərdə olduğu qədərdir, yəni 2 santimetr olacaq. Sonra qonaq otağı gəlir. Qonaq otağı. Qonaq otağı da ölçülür xəttkeşlə 3 santimetrin 3 santimetr. Qonaq otağı 3 santimetrin 3 santimetrə olacaq. Sonra qaldı yataq otağı. Yataq otağı eni 2 santimetr, digər tərəfi isə qonaq otağında olan qədərdir. 2 santimetrin 3 santimetrə. Bu A bəndinin cavablarıdır. Hər bir otağın şəkildəki ölçülərini yazdıq. Sonra hər birinin real ölçülərini tapın. İndi real ölçülərini. Xətt qoyuram. Bura yazıram şəkildəki ölçüləri. Real ölçü. 1 santimetr reallıqda 200 santimetr uyğun gəlir. Yəni 1 santimetr 2 metrdir. Çünki 200 santimetrimiz 2 metrdir.
Ve 1 santimetrimiz 2 metredirsə, 2 santimetrimiz 4 metre olacak. Diğer tarafı da 4 metre. 1 santimetre 2 metre. Yine 4 metre. 2 metrin yine 4 metre. Konak otağı 3 içinin 6 metrin 6 metre. Yatak otağı 6 3 kişinin 4 metrin 6 metre. 200 santimetre biz metreyle yazdık. Ve bu da oldu real ölçülerin hemen bu otakların. Bu da B bandı. Sonunda C bandı yatak otağının sayısı konak otağının sayısından ne kadar azdır? Yatak otağının sayısını tapanda 4'ü 6'ya vururuz. Eləyir 24. Qonaq otağın sayısı S yatağı yazıram. S qonaq otağın sayısı 6 vurulsun 6 36. Ve 36 24'ten ne daha doğrusu yatak otağı qonaq otağı ne kadar azdır? 36'dan 24 sıfır 12 kvadrat metre az olacak. Bu da C bəndinin cevabı budur. Yani bütövlüyü de bu C bəndinin cevabı olacak. İkinci məsələni de bitirdiği geldi 3'e. Kinoteatrın kiçik zalında 150 tamaşaçı yeri var. Bir hafta ərzində nümayiş olunan yeni filmi her defa bütün yerler dolmaqla 4500 tamaşaçı izledi. 4500 tamaşaçı izleyip her 150 tamaşaçı yeri var. Bölürük. Hərəsindən 1 0. Bu da 30 elədi. Deməli 30 dəfə nümayiş olunub bir həftə ərzində. Növbəti misal qisməti tapın. Sadəcə bölmələrdir. Mən birinci və sonuncu bölməni edəcəm. Çubuğlu bölmə ilə göstərəcəm. Digərlərini özünüz bölə bilərsiniz. Çünki çubuğlu bölmə keçmişi çoxunuz da bilirsiniz. Birinci 6750-ni böləcəyik 150-yə. 600'ün içinde 150 4 tane 4 tane 150 675 kalır. Sonra bu sıfırı getiririk. 750 de 150. 5 tane. Çünkü 5 0 0. 5 5 25 5 yazdım. 2 ya da 5 1 5 o da 2. 7 sıfırız kaldı. 0. Cevap 45'ti. Ve bir de sonuncu. 532 bölünsün 444'e. Üzr istəyirəm. 5328 böl 444. Bir dənə 444, 444. Çıxdım 8. 12-dən 4 çıxanda 8 və 0. Bu 8-ə gəldi bura. 8 bu da 2 dəfə. 8, 8, 8. Çıxdız qaldı 0. Qismət elədi 12. Digərlər də bunu kimi özünüz bölərsiniz. Gəldik 5-ə. Məsələni özünüz yaxşı-yaxşı oxuyun. Deməli, mən birbaşa həllini deyəcəm. 1 ton 1000 kiloqram eləyir və 1000 kiloqramın içində 1000 kiloqramın içində 100 kiloqram neçə dənədir? 10 dənə. 10 dənə 100 kiloqram var. İndi bizə deyir ki, köhnə texnologiya ilə hər 100 kiloqram zeytundan 25 litr yağ hazırlanırdı. Belə çıxır ki, 1 tondan bundan 10 dəfə çox 250 litr yağ alınacaq. Yeni texnologiya ilə isə 100 kiloqramdan 35 litr yağ alınır. Belə çıxır ki, 1 tondan 10 dəfə çox 350 litr yağ alınacaq. Və nə qədər çox yağ alınar? 350-dən 250-ni çıxırsınız. 100 litr artıq, yəni 100 litr çox yağ əldə edilər. Cavab da budur. Gəldik 6-ya.
Torlu ilan en uzun sap ilan ise en kısa ilan növüdür. Tor ilanın uzunluğu 6 metre 25 santimetredir. 6 metre 25 santimetre. Sap ilanın uzunluğu ise 108 milimetredir. Ve torlu ilan sap ilandan təxminən neçə dəfə uzundur? Neçə dəfə uzun olduğunu soruşanda biz onları böləcəyik ve bölmək üçün hər ikisini millimetre çevirəcəm. 1 metr 1000 millimetredir. Bu 6000 eləyir. Ve 26000 üstüne 25 santimetre 250 millimetredir. 6250 millimetri böləcəm 108 millimetre. Ve dəfəsin tapacağım. Tapmamışdan bizə gözdən qaçırdığımız təxminən neçə dəfə uzundur tətbiq eləyək. 6250-ni 6000 yazıram. 108-i də 100 yazıram. Və böləndə hərəsindən 2 sıfır atırıq. 60-ı 1-ə böləndə 60 dəfə uzun olur təxminən. 7 tənliklərə 7-nin A variantında 372 bölünsün. X bərabərdir 124. X burada böləndir. Böləni tapmaq üçün bölünəni, yəni 372-ni qismətə bölürük. Və bu da 3 edir. X bölünsün 125 bərabərdir 625. Burada x bölünəndir. Bölünəni tapmaq üçün qisməti bölənə vururuq. 625-i 125-ə vurarıq. Bu da 78125 edər. Sonra C bəndində 211 vur x bərabərdir 1266. Vuruq vuruq hasil. Məçul vuruğu tapmaq üçün hasili digər vuruğa bölmək lazımdır. X də bərabərdir 6 edir. Sonra D bəndi 230 vur x bərabərdir 575 vur 4. X bərabərdir. Əvvəl 230 vurulsun x bərabərdir. 575-i 4-ə vuraq. Bu da 2300 edəcək. X bərabərdir. 2300-ü bölməliyik 230-a və bu da 10 edər. Bunu da tənliklərimiz bitdi. Gəldi 8-ci məsələyə. 8-in birincisində 1 ildəki günlərin sayını, 1 aydakı günlərin sayına 30 gün götürüblər, 30 günə vurun, alınan hasili elə də bölün ki, 2 ildəki günlərin sayı alınsın. 8-in birincisində. Əvvəla, biz 365-i, yəni 1 ildəki günlərin sayını nəyə vursaq 2 ildəki günlərin sayı olar? Təbii ki, 2-yə. Bizə 32-ni də almaq üçün belə deyirik, 30-a vurun deyir və biz 30-a vururuq. 2 ildəki günlərin sayını almaq üçün, yəni 2-yə vurmaq üçün 365-i 30-u 15-ə bölərik. Çünki 30-u 15-ə böləndə 2 eləyir. Biz əslində 365-i 2-yə vurmuş sayılırıq ki, bu da 2 ildəki günlərin sayı eləyəcək, yəni 730 eləyəcək. Yəni bir şeyi 30-a vurub, sonra 15-ə bölsəniz, əslində 2-yə vurmuş sayılırsınız. Bu birincinin cavabı. Sonra 2-də Gülşən neçə yaşın var sualına belə cavab verdi. 4000 gün Gülşənin yaşını il, ay və günlə ifadə edin. 4000 gün. Neynirik 4000 günü? İkincidə 4000 günü. İli tapmaq üçün bölməliyik 365-ə. Sonra qalığa görə biz onun ay və günlə ifadə edəcəyik. Əvvəlcə illə ifadə eləyək.
Deməli, 10 il, 10 il 3650 gündür. 3650 gün götürsək, 10 ili götürdük, qaldı yerdə 350 gün. 350 günü də aylarla ifadə eləyək. 11 ay və 20 gün. Deməli, ayı 30 gün götürdüm. 4365'e bölende 10 il olur. Yerde kalır 350 gün. Onu da aya, içinden ayları götürdüm. 330 gün 11 ay eləyir. Yerde kalır 20 gün. İl, ay ve günlə ifadə elədim Gülşənin yaşını. Bu da 8-ci tapşırıq.